Bismillahirrahmanirrahim. Mən azərə, cəmalı bir dənə şəxsün, inamının cəmalı, gözəldiyi, bir məmləkətin mədəniyyətinin böyük cəmalı gözəldiyi, bu düz orda xurafat olmuyor. Acəb məmləkətlər, bir fitrət, bir, bir təmaddun xurafat yol tapdı, və təbiri ilə ələflər tətərrüq elədi, o millətin evi yıxıldı. Aqlanı yəcərsə rıçs var. Və acəlü rıçs ələlləzîna la yəhkəlûn. Bunu ayəsidir hər yerdə ağlaniyət yoxdur, rits var. Rits yəni pəlidik, napaqi, çifirrix. Bütün hər yerdə götürəcəm. Ağl ağ jarar tutbası əvvəllə husumatda. Biz qahi bizim fərhancımızda çəlib qarışıb bəzi xürafatlar. Töğcürə biz o bəbdə ayıb olaq. O xürafatın biri budur ki, zamanda nufusətə biz qail olaq fılanmaq nəhsidi, fılanmaq canı. Nuhsatın da fılanmaq, belə eləyəsən, elə eləyəsən. Bu çox bəvəsi bəhsidir. Yəni bir-bir yerə -bir xurafət izində kimizdən çəkib çıxardıq. Rişatov kök atır, şöçüyünə çəkib çıxardıq. Yəni camimizin böhləri, mütəfəkkirləri, mətəvəlliyanın tərbiyəsi cəbaba yəni, işdir. Bir dənədir, bir dənədir, varımızdır. Falı bəd vırmaqlıq bir camicətd. Asan bular bu yer təpsə camimizdə biz falaz olduq. Yanə yəni, bir alim varmış, Teyfalbedir imiş. Şah təbini səymiş gətirə məclisinə, gətirə bilmiş. Hər bir sırtına bir falbəd vürəmiş elməymiş. Bir münasibət imiş, vəzirə deyir ki, vəzir bu, bu alimi bizə biz gətirə məclisinə, axı bu boyda bu alimdir. Deyir canab bunu hər kəsi yolladım bunu gətirsən məclisə bu bir şey tapacaq falbəd bura gəlməyəcək. Gələ çox ayğı olacaq. İyi şurağçı bir hesrattan fələbət vurabilim ya. Əvvəli şiri çü görəcək hər kəs yolladım onun adını soruşacaq. Onun adı nə idi? də ordan bir pürçüm tapa bir fələbət vura gəlməyə. Dedi yonda birin tapaq bunu gözəl adı olsun. Çimi tapaq getdilər tapdılar birin adı İqbal dedi. İqbal nə gəşən idi İqbal. Bu İqbalı yolladılar getdi qafını döydü. Alim çıxdı dedi ki şahsəni dəvət eləyə də ki, beynəlxalq məclisimizə. Nəzər təxmin vurmuşlar, o düz çıxdı. Dedi, adın nədir? Dedi, adım İqbal dedi. Vay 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 vay. Aslan canam varam. Dedi, canam mənim adım çox qəşəngdir, İqbaldır da. Dedi, yox, İqbalı tərs oxusunullar, lağbəga. Lağbəga yəni səni öləsən. O dedi, mən aslan canam varam, burda ölüm var. Biz bucura olmaq. Baxmız keşvərlərin səvadına, xurafi tərin keşvər dünyada incilstandır. İslam aslan icazə verməyə proq Peygamberimizün uşaq idi. Sindi çox az idi. Dayası gəldi boynuna, "Qərəmıncıq asdadı" dedi. "Bu nədir asdad asdadın boynumda?" Dədim, "Səni bəladən hirsələr, açdı, attı boyna." Dedi, "İnnəma ayyeman yahfazuni." Məndə mən, mən hirsəliyəm vardı bu qərəmıncıq nədir deyibsa mənim boynumda. Ağyar bəşər xurafətun qapısını aça, paltarı bucur geydim. Ye evdən çıxanda bunu gördüm. Vay, falan vaxt bucur oldu. Bular həsan hər nəy vuradı. Və mən bunu sizə arz edeyim. Zamandan uhsətə qail olasan, falıbət vurasan, rişəsi şir çidir. At tiyara tu şir çün billah aləsi. Hazət falıbət vurmaq, məsələn, arusdur, gəlibdi evə, vurdu qayınata öldüyü dey, vay, bunun ağrı düşmədi. Bular hamısı şir çidi. Şəh Allahın əlindədi. Bir dəfə elə bu olub, deyirlər, gəlinin ağrı düşmədi, gəlin də qucağında uşaq, sütü qurayıb, uşağa sarılıq tapıb bu nədir mədəniyyət oldu onların zamanı bütün soxu qırafatlar qırafat bir də və umuru dini idi ular aparar cəmşirəndə quya məsələn istiq məsələn bir zaman namat imişdər ki halan yoxdu amma düşmən elə o vaxtdan onu götürüb alını heç bu imamı tanımayə baxı imamıçi bilmirsən cəmşirəndən necə quya naməd həyatırsan yazıd atsən heç onda bilməzs Əli ibn Musarrıfı bilməyələnənsən səhnədə Ondan nə cavab eləyəsən, heç yerə məlum zəriyəyə də vursana onda bilməzsən. Çox cərəh ayğulaq. Aqloniyyətdən bir zərrə istəyə ayır ayır düşəx. Çorlanır, dinimiz çorlanır. Mədəniyyətimiz çorlanır, fərhancımız çorlanır. İndi nuhusatın biri gətirib deyirlər sizdə. Sizdə nə nəhsidi? Devlər sizdəcə belər eləyəsən, çünki sizdədə Nəmlə nə qədər bələnanaz olur. E. İstəsən bələnanazla sizdəyə belər elə. Yəni bu evdə qalma. Çıx çıx təbiətə panah çat. Allah panah çatmir ya? Gedə təbiətə panah çat. Gedə təbiətə panah çat, evdə qalma. Evdə qalmaq şumdur. Buna cülelər adamı. Evdə qalmaq şumdur. Alan quruna vaxtı sən evdən çıxsan şumudur. Əgər istəsən cəmaatun canına qətərsən əsən, deyəsən istəsəm sizdəmi belər elə. الله پناه پاریوخ اغلون تعطیل اول مخلقه نام دعوت داده بار، الهه بکن من سکار نعم پناه پاریوخ خدا یا چی؟ منم اغلیم بلاخره سکار نعمت در واقع صورت چی؟ منم اغلیم اشتن می‌آید، اشتن می‌شوید بعضی وقت اغل کاملا تعطیل اوله، تعطیلی اغل از این در الله استفاده بیرون وراه، اون اغلون تعطیل ادهر روایت داره، دورت başa düşməz. Sonra ağlı başına gələndən sonra digər vay vay vay. Bu nədir mən gördüm? Ağlı odurdi. Həmşə dualarınızda olsun Allah mənə ağıl ver. Mənim ağlım yəlimdən olma. İndi sizdə şumdi niyə şumdi? Zamanın nə fərqi var? Bu ləhzə ola zəyinə nə fərqi var? Sabit elə. Biləsən eş niyyət eləsizdə şumdi? Sizdə Ərəcəbdə Əmirə Əli (s.ə) dünyaya gəlib. Bəni üməyyəsdən necədir? Əmirə Əli (s.ə) xarab eləyənlər dedə sizdə şumdi. Ağar şumdi Əmirülislam niyə 13-də dünyaya gəlibdi? Rəcəbin 13-də. Alan dünya o qədər qurafata düşübdi. Namlıq adı borc vurubdu təbəqə sizdə o 13-cü təbəqəni yazmır. Yazır 12 bəlavə 1. Qafiya yetşəy evdə platis deyə yazır 12 bəlavə 1. Həvəb beymalara bax söz xarici həvəbələrin arasında əsən 12 13-cü rədif yoxdur. Bir dəfə Ərdəbildə İntibaratmış, qaçıq qabaq zamanında qlabda. Çağırırlar kandidalları fərmandariya, hər yəhə nömrəsin verəylər. Bu nömrə ilə səndən biz mükatib eləyəcəyik. Bir nəfərə 13. Elə 13 çıxdı, dedə mənim evim yığıldı ta. Mənim heç narahat getməram. Əcibdi. İnsan da qədə siyasan yəni peyğəmbər olmayım, olmasaymış. Nehə başarı hər yerdə təhmə müravatla hər oyun çatmaq olar. İndi biz isviyə bunda da ancaq ki sizdə şumdi, şum şumluq, suudət və şaamat Allah beçəlmədə götürüb. İnsan əməlindən gəlir. Bəzi əməl var da şumdi. Rivayətdə var cəssəd türü məhri şumul marəti fi cəssədi məhrəha. Xanımın şumluğu onun məhriliyəsini çoğulmağındadır. Şumluq insanı əməlindədir. Çağırırsansan, ular şum gedib təsadüfələrsən. Ondan yazırsan sizdə hər hansı hesabına? Bəli. Əlaqəti iqtisadi bilməzsən, vəzifə mədəniyyətini bilməzsən, yəni insan dərsin əzindəcə eləməyin adabı var. Gözük ki, poğa bilməzsən, koronadı. Alın gəlir ki, desən, bürkümü elə aparmasın. Onlar hər kəs nə olur olsun olmaz bu. Rəhmin olmaz zerrat alam rezana rahmelamaz ular şum. Allah bir kəlmədə vurub əshabul məşəmə. Onlar çünki günah eləyirlər, küfr eləyirlər. Onlara deyib əshabul məşəmə, yəni onlara çünki şumluq sahibidilər. Ravi deyir, bayramı din. Durdum cədan imamın məhsərinə. Eyni rivayet acərl oxusular imam Hadiyə qadandı. Deyici o qədər izdiham idi. Durdum, yola düşdüm cədən, barmağım Bəli həzrət. Biri atunan mənə dəydi, mənim çinim azıldı. Ci aldı bir də əzdohama girdim, paltarım cırıldı. Getdim həzrətün məscidinə ki, vardı oldum. Vardoldan döndüm dedim, "Şəfanə la şerrə kəmin yom, səma aşəməcə. Allah sənin şərəfindən məni saxlasın. Nə şum gülmüşsənsən, bu gün mənə belə başıma be bəla gəldi." Həzrət mənə döndü, "Məhməd Hadiyaxa dedi, "Ya Hasan, Hazaba enta taqşana. Hələ belə belə bizə də gələsə. Yəni bizim ətrafımızda, bizim şeyələrimizdə birinin belə bir etiqadı yola gəlməsin bizim tərəfimizə. Nə gəşə, nə gəşə, nə gəşə. Görürsüz bəzi şairlərimiz var, fələcə lənət oxuyur. Dəvət, Allah təsə bu dər. Fənnə tərəh, vallahi ruzgara söyüş demə. Ruzgar yəni Allah feləçün fırran bağının nə qüdrəti var sənin şü xarab eləyə, sənin şü düzəldə. Oza cavacıb belədir çıx, covza cavacıb belədir çıxma. Bağdaddan səhlin oğlu Bəxti qardaşı vəzir idi Məmmuna. Qardaşı çoplar Əsən xanavadaydı. Nə oğlu Bəxti hamısı minəcimlər. Qardaşı böyük minəcimdi Bağdadda. Dedi oza cavacıbə baxmışam, çarşənbə günü. Gərək gedəsən hamama. Həm Məmmuc da hamama, həm İmam Əmruzu da hamaməsən, mənim qardaşım da xosvəzir, başvəzir, sən də gəl getəsən. Və lazı zöldürəcəklər. Məmmud İmam Əmruzu ya dedi, İmam Əmruzu da gördüm, dedi, yox, mən getmirəm. Cəcə peyğəmbəri yuxuda gördüm, peyğəmbərimiz dedi, getmə. Məmmud dedi, mən də de getmirəm. O dedi, yox, mənim qardaşım qulaft deməz ci. Cədə. Mən getək hamama. Getdi hamama tiçək oldu. Ay ozaçavaçı belə gəldi, ozaçavaçı budur getdi. Bunlar əgər yol tapsa, ayaq tapsa, görək sən deyəcək Mütəvəllədini filan, ay belələrdir, mütəvəllədini filan, ay zır hamısını tökür ağa. Hamısı bunlar quraafatdır. Hər şey falan aidən mütəvəlləd olub, əsapani olar, filan, məsəl işi belə rəscələr, işi tərsi olar. Qabağında şərh çıxarırlar, nəcür olar, bunlar hamısı təvhidlən heç sazgar yoxdur. Acəb bunlara mötəliq olursan təsir istiqilalı qail olsun. Deyilə, la ilaha illallah nə deyildin dedisən sən? Onda sen erbabın müteferrikuna mı öteki dolupsan? Allah böyle erbabın müteferrikuna khiz amillah. Ala vahudur gahar. Bu deyir ki, Hazreti Önlü dedi, ya sen hazır ve ente takşana bile bile bize de geliysen. Ter mi bizden bir kemer lazım bela? Özün düz çetinen mi hepsen? Çinün Özün düz çetinen mi hepsen? Parmağın sınıp. Özün düz çetinen mi Paltarın zırılıp. Geliysen sen bunu ataysan Ruzucarın boynunaçı ruzucanı şuna hökledin. Dey eləmir mənim ağlı başıma gəldi. Furan dedim: "Ya Molday, əstəğfurullah. İstəğfar edirəm." Hazret döndü dedi: "Bəther bətər əzər çöldü." Hazret ruzucuya: "Ey Hazan, məhz bu əyyam." Cünahın əyyamın cünahı nədir? Hətta sırtdım təşəammuna bəha. Durursuz şumluğını nə tələb edirəcəmsən? Çarşənbə şumdur. Hər dəyəz çarşənbə şumdur. İzaz ruziətün və, və əməlüküm fiha. Özün düz keçinməyibsən qabağa bu iş çıxıbdı. Onlar deyirsən ki, sizdə de hədiyyə odur işiniz hmm. belə oldu. Ravi deyəndəm, didə dedim. Ana dedim, ana estağfurullahı abada və ya tövbəti ya nərasulullah. Babam istighfar edirəm, istighfar edirəm. Babam tövbəm, tövbə tə abad bu şur mərad. Gal hazət döndü vəllahi məyə fa'ukum. Allahın dursun faydası yoxdur. Və lakinəllaha yu, aq, yu aqibukun be züməha ala malala zümme alayha fi. Allah ya bundan yaşayacak. Sən deyəcək niyə sən dedin sizdə şumul. Hərə yazmışdı iç zaman şumular. Amma alimtə bilməyəbsən ya Hasan enellahu vel musib vel muakib. Allahdı insana xeyir yetirir. Allahdı insandan bəlanı təfəli ya qabaqına bir iş çıxardı. Vel mucazibil a'mal. Allahdı iç insana əməlin qoyuğuna. Yaxşı olsa yaxşıyı, xeyir olğun xeyirun və in şərn fəşərun. Acilən və acilən. Bu e, dünyada da bu qayda hakimdir, axirətdə də hakimdir. Öz əməlin sənin qapını açacaq. Dünyada həqiqəti görəcəksən, axirətdə də həqiqət hal va bu cəhərlə. Qultu dedim bəla, yağmurlar bildim, ağacam bildim. Qal həzətədü, la tu'it, bir də buşları görmə. Və la təcəl lil əyyame sun'an fi'u cumillə. Gəlib Allahın işində əyyama pay vermə. Allahın işində heçəsə pay Allah özü deyir lan ilahi biyadı kəlabiyadı qeyri kə ziyadəti və nqsi və nəf'i və zərri. Rəvayətdə var, falbəd durdu, təvəkkül elə Allah'a. Toyacıdəsən, yolda təsadüf çıtdı qabağımıza. Allah təvəkkülü. Demə vaidə də var bu toydan xeyir görməyəcəksən. Bir də həmən getdim, ağdı oxuyam. Dava çıtdı. Gəlin evində dava çıtdı. İxtilaf elədilər. Beləhərə qızun dədəsi dedi, yox. Bu gözün tatasını heyal vardı ki baba bu xeyrişi vurma bir-birinə. O Çuvarməy alvarandan sonra ayrı bir şəhərdə, ayrı bir şəhərdə idi. Ca bu məsələyə belə qara. Bunu bu bunun razı elədiyi Bə bu turanda bu əri şeymişdi. Döndüm ona dedi, "Hacı ağa, bəyin. Bi janis ki pamxov rəftəzə. Ba mə bunu bizəm şey evdə pam şey var orada Fələbəd vuraydı." Dedim, "Bu küçüyə eləmə." Hə? Allah həmsizimiz, etiqad qatısından uzaqdı. Ayağa gətdi, alan, izdivac eləyiblər. İçində 20 il keçib, 30 il keçib. Üşə xanımada da vardı, uşağı da vardı, mehribancılıq da vardı. İndi bu babda bizim əzizlər diqqət. Bir dənə bir nüshə hazırlayıb, sonra işlədilər. O da bu dicib, nəmdə qədə şahiyə salmışdılar. Hətta cəmatin etiqadına salmışdılar ki, çarşamba şumdur. Bəzi rivayətlər də düzəltmişdirlər çarşamba şum. Otur zamanət qorxuydu çarşənbə səfərə gedim, getməyim. Toy eləyim, eləməyim. Alvermə başlayım, başlamayım. Hazrətdən sual eləyək. Çox cəlbi di Müsevvinə Cəfər ağadan. Sual eləyəcək, ağa, çarşənə ayun ax, ayun axır çarşənbəsidir. Hər ayun gəmir. Axır çarşənbəsindəmişdə şun budur. Dedi ağa, nədir di? Mən istəyirəm səfərə gedim, gedim ya getməyim. Hazrət ürdi ki, hər çarşə Ayun, axır çarşambasında bərxilaf əhl-i tiyərə, yəni onlar cəfalbədilə quraafat edirlər. Musafirətə gedə hər afətdən əmniyyət olur. Heç buna da bir zərər çəzəndə yetişməz. Allah tə onun həzəti bərahətə bəxirlər. Hazrət elədi, qoymadı bu quraafat cəmaatı biz zəhninə keçər. Biz dəcə o yolla gedək. Bu şəxs bir ayrı e, yazıda yazıb Hazrətdən sual eləyibdi. Çi isvadəcə həzətdən cinayətdürdü mən bu işi görüm ya görməyim. Çar axır çarşənbə ayda. Yazır ki, həcamət edim. Eləməyim. Hazret cavabında yazır ki, hər kəs bu o çarşənbədə gəlir həcamət eləyə. Allah hər afətdən, onun afiyətdən nifsələr və məhəllə həzəməti də ə, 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 na ala zulmat üçün demişdər ki, hər kəs həzəmət eləsənsə vaxtda bu iş xara buldu. Da heç yaraz da toxtanmayacaq. Və, qoygu, Bəli, həzrət məm qulafatı, Hamsun qoy qırağa. Bəli. Aləm mən neçə dənə rivayetlər yazmışdım burada vaxt yazdılar, tutmuyan. Çi tərəfdə ağa, bir xatirə nuhsulətəyəm, çira çeşmişəm. Buyurun gedim deyələr nəsidir. Sabah gedim deyələr gün belədir. Firan gün gedim ay belədir. Firan gün ki ulduz belədir. Firan gün gedim deyələr ki, vay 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 vay. Ayınam hasib nə tardadı. Gün hasım çira çeşmişəm mən, nəhayət. Hazreti hərçəs bizim vilayətimiz ona gəlbindədir. Yəni özündəcisin, bizim dəsturumuzla tənzim eləyib. Aslan bu çirətdə baxmasın, bütün diqqət etikatlara baxmasın. Mənim sözüm bir kələmə idi ki, çarşa. Siz siz dəpədərdə, dəstur budur ki, əzizlər evdələşinlər, evdələşmək. Buna görə ki, bir üsən etnoloq idi, özü, özü surud idi, nənəci şamət idi və biz həttəmən bu işi anca verəc, xuda ilə çəhdə. Əgər evdən çıx, bir moci təzədən düzələr, çəhtdən sonra moç özüncəcədə təzədən başlayan korona ilə biz cinədə evdə həbsolmağımız təlğaniy olacaq. Nə qəşəhtik? Az həbsuluq, çox rahat oluq. Az həbsulmaq məhlul, qabul olacaq. Su həbsulmaq məsul olacaq. Şəxs vərizimizdə öz fəaliyyətindən millətimizdə özünü çatından qalmayacaq. Əzizlərim, mübariz il, mübarizlər azlar. 5 ümfa müvəffəqiyyətlər Allahu Teala-dan arzulayıram.